Qeyri-qanuni Erməni silahlı dəstələrinin təxribatının nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Məminov xəyyəm Mahaloğlu Ağdam rayonu arasında bölmələrimizin təminat yolunda qeyri-qanuni Erməni silahlı dəstələrinin kəşfiyyat-diversiya qrupu tərəfindən Təhribat məqsədi ilə basdırılmış piyada əleyhinə minaya düşərək xəsarət alıb. İlkin tibbi yardım göstərildikdən sonra yaralı hərbi qulluqçu muddərhal hərbi tibb müəssisəsinə təxlil edilib. Onun həyatı üçün təhlükə yoxdur. Hazırda mühəndis istəyəkan bölmələr tərəfindən həmin ərazinin minalardan təmizlənməsi işləri aparılır. Son dövrlərdə Qaraqay iqtisadi rayonundakı Ermənistan silahlı qüvvələrinin qalıqları və Kərin qan Erməni silahlı dəstəklərinin ərazilərimizə kütləvi şəkildə yeni minalar döşəməsi bununla da Azərbaycana qarşı mina terroru siyasətinin davam etdirməsi müşahidə edilməkdədir deyə Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumatda qeyd edilir.